Birincisi, zərərli vərdişlərdən uzaqam. Heç vaxt siqaret çəkməmişəm. Və babam Abbas kişi çəkməyib, o birisi babam Əli Quzu kişi çəkməyib, atam çəkməyib, mən çəkməmişəm və oğlum çəkmir. Prinsipcə, nəslimizi mən 200 illik tarixini tanıyıram. Axırıncı 100 ildə bizdə siqaret çəkən olmayıb. İçki içmirəm, hətta pivə belə içmirəm. Mən ondan ləzzət duymuram. Və üçüncü prinsip, mən həmişə çalışmışam ki, konfliktdən uzaq olam, gərginləşməyə getməyəm, istənilən məsələni sakit tərzdə həlləməyə çalışın, düşmənim az, dostlarım çox olsun, bu üçüncü prinsipdir. Bunların bir səsi ailəmdən gəlir, ailəmdə zərərli vərdişlər olmuyor ailəmizdə, bizə sağlam qida həmişə veriblər və eyni zamanda sonradan da ona əməl etməyə çalışmışam. Nə deyim, birincisi, sutka ərzində 8 saat yuxu mütləq məndə olmalıdır. Və mən bu rejimi çalışıram, pozmayam. Eyni zamanda yuxuya gedirik, eyni zamanda uyanıram. İkincisi, konkret saatlarda mən səhər, günorta, axşam yeməklərini yeməyə çalışıram. Bunu bəzən sürüşür, mən buna bir söz deyə bilmərəm. Və qeyd edim ki, bir sıra hallarda mən tutaq ki, günorta yeməyinə çatmıram. O zaman hansısa tədbirə getməliyəm və yaxud da hansısa bir məsələyə görə çatmıram, mən mütləq kənardan azacıq da olsa bir hazır qıda alıb, maşında gedə-gedə onu yerəm ki, orqanizmi o bioloji materialdan məhrum etməyəm. Bundan başqa, mütləq tərzə ərzaqdan yemək yeməyin tərəfdarıyam. Həm valideynlərimin evində, həm də öz evimdə biz ancaq təzə ərzaqdan istifadə edirik. Və ailədə belə qurulub ki, biz bir yeməyi sabaha saxlamırıq. Azacıq, ancaq həmin gün üçün. Düzdür, xanım üçün çətin olar hər gün yeni yemək hazırlamaq. Amma vacib deyil ki, hər gün nəsə hazırlayasan. Bu salat ola bilər. Bu, ailə ilə hansısa bir kafedə oturmaq ola bilər. Bu, sadəcə olaraq el dilində peynir çörək deyirlər, bax, həmin o situasiyada ola bilər. Bir sözlə, çalışırıq ki, bugünkü yeməyi sabaha saxlamayaq. Bu, vacib məqam. Süd məhsullarından çox istifadə edirik. Və südü ancaq inandığım yerdən və təmiz, təbii kəndçid olduğuna inandıqdan sonra alıram. Evimizdə, bəlkə də Azərbaycanda ən çox peynir bizim evimizdə yiyilir. Peynirə də tələbatım yüksəkdir. Hər peyniri biz qəbul etmirik. Onun dadını bilirəm, seçməyim və s. Motal peynirini çox xoşlayırıq. Bərk peyniri çox xoşlayırıq. Və eyni zamanda rayonlara gedərkən mən mütləq çalışıram oradan çörək, oranın sonradan peynirindən və meyvəsindən alım gətirim. Çünki hər rayonun özünə məxsus. Eyni adamlardan ərzaq alıram. Məsələn, mən bir deyərdim ki, bir 15 ildir ki, Bakıda eyni adamdan ət alıram. Onu dəyişmirəm. Və indiyə qədər bir 6-7 yer dəyişib, mənə zəng gedir, indi filan yerdəyəm. Bəzən şəhərin bu başından o başına gedirəm, ancaq ondan alım. Və bir məsələni də qeyd edim, biz ancaq həmin gün bizə lazım olacaq miqdarda ət alırıq. Heç vaxt soyuducu da ət, sabahsı gün üçün də ət alım söhbəti yoxdur. Mən ora ikinci dəfə gedərəm, amma hər gün ancaq təzə ərzaqdan yemək hazırlamağa çalışırıq. Toyuq ət ancaq bazardan alırıq. Mən market toyuğu yiyə bilmirəm. Daha doğrusu, hesab edirəm ki, bahalı olan ərzaqdan az-az alaq. Amma mən bilim ki, bunun orqanizmə xeyri var. Evimizdə mütləq, hər gün mütləq sulu yemək olur. Qızardılmış, çox qızardılmış ərzaqdan biz imtina edirik. Müəyyən qədər istifadə edirik. Kərə yağından ancaq səhər yeməyində istifadə edirik. Biz zeytun yağına çox üstünlük veririk. O da keyfiyyətli zeytun yağına diririk. Duzu az işlədirik.
və s. və s. Bir sözdən sağlam qidaya üstünlük veririk. Amma biz onu həkim məsləhətinə görə eləmirik. Sadəcə olaraq, belə deyək də, orqanizmimizin tələbinə uyğun olaraq belə qurmuşuq. Səhər yeməyi, günorta yeməyi, məsələn, üçün yarısından o tərəfə bizdə günorta yeməyi yoxdur. Saat 1 ilə üçün yarısı arasında bu rejimdə bir qədər o tərəfə, bir qədər bu tərəfə ola bilər. Axşam yeməyi, maksimum axşam saat 9-un yarısına qədər biz axşam yeməyi yiyə bilirik. Olur 6-7 dolu. Ondan sonra sadəcə olaraq bir az meyvə, bir az göy-göyərti və s. Sonra məsələ deyim, şirniyyatla çay içmirik. Artıq xeyli müddət deyək, mən bilmirəm neçə ildir. Biz ancaq ya quru meyvə ilə və yaxud da ki, belə deyək, mürəbbə ilə. O da çox yox, biz tərəfdə söz var, qaşıqlayaraq yox. Məsələn, mən bir stəkan çayı, çay qaşığına yarısı qədər mürəbbə ilə çay içirəm. Bax, bunu deyim. Hə, çay məsələsinə gəldik ki, biz nədənsə çay və su məsələsində. Biz elə fikirləşirik, istənilən sudan yemək pişirmək və çay dəmləmək olar. İş burasındadır ki, su təmiz olmalıdır. Və evimizə filtr qoydurmuşuq və təmiz su ilə bütün yeməyimiz, qabların yuyulması bundan olur. Və bir şey deyim, eyni zamanda mütləq sanitar qaydalar da riayət etmək lazımdır. Onların hamısını təmiz qida ola bilər, vaxtında yatıb, vaxtında yemək yiyə bilərsən, ancaq təmiz ərzaqdan istifadə edə bilərsən. Əgər sanitar təmizlik yoxdursa, onda hesab edin ki, sizin elədiyinizin hamısında bir qara xətt çəkilib. Mənə elə gəlir ki, bütün həyatımız boyu bir universitet var. Universiteti biz daimə oxumalıyıq. Bu sağlamlıq və qida mədəniyyəti universitetidir. Mən idmanla məşğul olmuram və heç vaxt məşğul olmamışam. Amma bununla belə deyək, oxuduğum tibbə sağlamlığa dair ədəbiyyatın bir çoxunda bilirik ki, sadəcə sağlamlığına diqqət etməklə, sağlam qidalanmaqla, təmiz havada çox olmaqla, su prosedurlarını çox qəbul etməklə, psixoloji durumunu stabil və sakit saxlamaqla və bacardığın qədər çox gəzməklə də idmanın verdiyi müsbət nəticələrə əldə etmək olar. Mən sizə deyim, bir-iki mənim sağlamlıq problemim var ki, onunla bağlı vaxtaşırı mən həkimlərdən keçirəm, müəyyən bir kurs müalicə qəbul edirəm. Ona görə də, məsələn, onun ağırlaşmasını görmürəm və yaxud da orada bir fəsadımı görmürəm. Və yaxud da ki, hansısa bir digər narahatçılıq hiss eləyərəmsə, mən çalışıram operativ surətdə həmin sahə üzrə həkimlə məsləhətləşəm. Çox yaxşı həkimlərimiz var. Təqribən 4 ay bundan əvvəl mən əməliyyat keçirdim. Hansı ki, mən işlədiyimə görə həmin əməliyyat üçün Avropaya, İsrailə, ən aşağı halda Türkiyəyə gedirdim, mən Bakıda elətdirdim. Və sizə deyim, onun bərpası çox sürətlə gedir. Düzdür, mətbuata bu barədə demədim. Mən fikirləşdim ki, bundan diqqəti cəlb etmək düzgün deyil. Qoy, mən deputat fəaliyyəti ilə diqqəti cəlb edim. Və mən sizə deyim, məsələn, dünən bir müddət bir məhdudiyyət vardı, onu eləyə bilmirdim. Dünən onu elədim. O əməliyyatı müəyyən bir dövr lazımdır bərpa üçün. Onu elədim. Oğluma, qardaşlarıma zənginim, mən filan artıq iş eləyə bilirəm. Və mən sizə deyim, Azərbaycanda yaxşı həkimlər var. Azərbaycanda profilaktika yaxşıdır. Və dəfələrlə işitmişəm, hətta kifayət qədər ciddi adamlardan ki, onlar hansısa bir analizləri, hansısa bir verilən diaqnozu yoxlamaq üçün Avropa ölkələrinə gediblər və Azərbaycan diaqnozu təsdiqlənib. Bu məni sevindirir. Mən demirəm ki, Azərbaycan səhiyyəsində hər şey əladır. Biz hələ çox iş görməliyik. Biz hələ, belə deyək, yüksək profesional həkimlər hazırlamalıyıq. Ən yeni avadanlıqlarla işləyən həkimlər hazırlamalıyıq. Biz hələ, belə deyək, Azərbaycanı kənardan xəstə qəbul edən bir ölkə səviyyəsində qaldırmalıyıq. Mənim, belə deyək,
formada qalmaq üçün istifadə etdiyim prinsiplərdən biri insanlarla təmasda olmağı çox xoşlayıram. Söhbət etmək, nə isə öyrənmək, hansısa bir müsbət enerjini onlardan götürmək. Bu mənim xoşladığım bir işdir. Bəlkə bu da mənim sağlam qalmağıma kömək edir. Bir də vacib məsələlərdən biri ailə ilə çox olun. Ailə ilə, ata-ana ilə, nənə ilə çox olun. Qardaşlarınızdan, bacılarınızdan vaxtaşırı zəhləşin. Ən xırda şeyi belə onlarla müzakirə eləyin. Sonradan övladlarınızdan çox təmasda olun. Və mənim kişilərə müraciətim, xanımınızla bacardığınız qədər çox vaxt keçirin. Oturun, söhbət edin, danışın, dinleyin və vacib bir məsələ, mən məsləhət bilirəm, çalışın ki, çox vaxtı xanımınızla razılaşasınız. Mən istotlu yemək yiyə bilmirəm. Bu birinci. Mən həmişə deyirəm ki, istotlu yemək. İkinci, duzlu yemək yiyə bilmirəm. Mən belə deyək, mən hətta çalışıram, duz töhməyəm. Məndən asılı olanda duz töhməyəm. Belə deyilsə, xahiş edirəm, çox az bir duz töhsünlər. Belə Azərbaycan yeməklərinin hamısını sevirəm. Mətbəx işi, mən istəyirəm ki, mənlik deyil. Evdə bilirlər və belə deyək, məni bu prosesə cəlb eləmirlər. Tələbəlik vaxtı özüm hazırlayırdım və sulu yeməklər belə hazırlayırdım. Və tələbə yoldaşlarım həmişə bilirdilər ki, məndə sulu yemək var, mən kompotlar, kisirlər hazırlayırdım, hətta doğğa belə pişirirdim. İş burasıdır ki, mən az yeyirəm. Yəni, mənim rəhmətli anamın bir sözü var idi, deyirdi, nə qədər yeyə biləcəksənsə, boş qabına o qədər qoy. Və belə bir deyim var. Sən əgər hiss edirsən isə ki, bu tikəni yeməklə sən doyacaqsan, o tikəni yemə. Mən həmişə o prinsipi gözləyirəm. Mən hiss edirəm ki, məsələn, bu iki qaşıq yeməyi də yesəm, mən artıq doyacaq. Mən o iki qaşıq yeməkdən imtina edirəm. Mədəmi yüklənmirəm. Hələ biz turşu yeməkdən danışmadıq. İnsanlar bəzən yemək qədər də turşu istifadə edirlər. Fikirləşmirlər ki, bu mədəyə, bu belə deyək, ürək damar sisteminə nə qədər ziyandır. Bu sabah şəkər xəstəliyinin, bu sabah təzyiqin yaranmasına səbəb olacaq. Yəni, özümüzü o çərçivədə saxlamağı bacarmalıyıq. Çox sadəcə, mən hesab edirəm ki, birincisi, insanları sevmək lazımdır. İkincisi, belə deyək, müəyyən bir mövqədə olmaq lazımdır. Mövqən dəyişmək olmaz, prinsipləri dəyişmək olmaz. Bu, vacib məsələdir. Üçüncüsü, obyektiv olmaq lazımdır. Və qarşı tərəfi heç vaxt təhqirləmək olmaz, aşağılamaq olmaz. Tənqid eləmək olar, razılaşmamaq olar, ona bir tövsiyə vermək olar. Belə olanda mən elə gəlir ki, digər məsələlər də artıq öz-özünə cəlif gedir. Və biz yeni yetməkən, gənckən çox gözəl bizə nümunə göstərən axsaqqallar olubdur. Onlardan öyrənmiş. Ulundər Heydər Əliyevdən, cənab prezidentimizin özündən, siyasi proseslərdə iştirak edən mənim həmkarlarım, mənim həmfikir insanlarım. Onların çox şey götürürüm. Bəzən hətta özümdən qat-qat cavanlardan belə nə isə götürürəm. Onun hansısa bir hərəkəti, onun hansısa bir deyimi, davranışı mən fikirləşirəm ki, onda çox yaxşı alınır. Ondan sonra mən də həmin o davranışı və yaxud da hərəkətimi bir qədər də təkmilləşdirəm. Mən elə gəlir ki, situasiyaya görə yumurdan istifadə etmək lazımdır. Və eyni zamanda insanların müsbət cəhətini deməyi bacarmaq lazımdır. Bir qədər xəssisik bu məsələdə. Və eyni zamanda biz kişilər vaxtaşırı xanımlara kompliment deməliyik. Qorxmayın, cəsarət dolu. İçimdə başqa aydınlar da var. Yəni ki, mən fikirləşirəm ki, sağ ki, siyasətçi olmasaydım, deputat olmasaydım, mən o ixtisaslar üzrə, o sahələr üzrə çalışardım. Demək istəmirəm.